Rusiya sülh məramlarına müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən avqustun 21-i saat 23:40-radələrindən etibarən avqustun 22-si saat 00:40-adək Ağdam rayonunun Muğanlı, Xocalı rayonunun Şığnaq və Xocavənd rayonunun Tağavart yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan fasilələrlə atəşə tutub Cavab atəşili ilə qarşı tərəf susdurulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Məlumatı bir daha nəzərinizə çatdıraq ki, Müdafiə Nazirliyi yayib.